Hər birinizi salamlayıram uşaqlar. Bugün sizlərlə 5-ci sinif Azərbaycan dili kitabından 94-95 səhifələrdə olan tapşırıqları izləyəcəm. Artıq bir neçə zamandır ki, demək olar ki, mən video çəkmirəm, çünki mən sizlərdən küsmüşəm. Nəyə görə küsmüşəm? Çünki kanala az abunə olursunuz, videoları çox az bəyənirsiniz. Ona görə bir neçə vaxt mən də sizdən küsmüşəm, dedim ki, video paylaşmayacağam, amma yenə də səbrim tutmadı, yenə də sizlərə video paylaşıram. Siz də kanala abunə olun və videonu bəyənin. Yaxşı, keçək indi izaha. Bugünkü dərsimiz nədir? Frazeoloji birləşmələrdir bugünkü dərsimiz. Frazeoloji birləşmələr, ümumiyyətlə söz birləşmələri iki cür olur. Bir var sabit birləşmələr, bir də var ki, sərbəst birləşmələr. Sabit birləşmələr frazeoloji birləşmələrdir və bunların tərkibcə dəyişməyən birləşmələrdir. Ona görə biz buna frazeoloji birləşmələr deyirik. Biz bunları parçalaya bilmərik. Sonra bir sözü götürüb digər söz yerinə qoya bilmərik. Sonra frazeoloji birləşmələrdə aslı və əsas tərəflər olmur. Yəni tərkibdə neçə söz varsa, hamısı bir yerdə bir mənanı ifadə edir və tərkibə daxil olan sözlər isə məcazi olur. Məsələn, gəlin nümunə yazaq. Deyirəm ki, deyək ki, cin atına minmək, hə? Cin atına minmək. Cin atına minmək deməli nədir? Təbii ki, frazeoloji birləşmədir də uşaqlar. İndi mən burada yazıram ki, deyək ki, cin atına minmək. Atına minmək. Minmək. Bu təbii ki, bir frazeoloji birləşmədir. Baxın, bunun tərkibindəki sözlər öz mənasını itirib. Artıq bunlar məcaziləşib. Nəyə görə məcaziləşib? Məsələn, burada axı cindən söhbət getmir, atdan söhbət getmir, minməkdən söhbət getmir. Yəni, bunların hər biri öz mənasını itiribdir. Bunun, belə deyək də, üç sözün bir yerdə bir mənası var. O da nədir? Əsəbiləşməkdir də. Mənası nədir? Əsəbiləşməkdir. Yəni, tərkibə daxil olan sözlər artıq öz mənasını itiribdir. Və eyni zamanda biz burada hər hansısa bir sözü götürüb, bu frazeoloji birləşmənin tərkibindən, bunun yerinə başqa bir söz qoysaq, artıq bu öz mənasını itirər. Yəni, belə bir şey olmaz. Məsələn, deyək ki, cini silsəm mən buradan, yazsam ki, burada qıratına minmək, qırata minmək, artıq bu olacaq həqiqi mənalı. Həqiqi mənalı, artıq burada bir frazeoloji birləşmədən söhbət gedə bilməz. Ona görə biz deyirik ki, frazeoloji birləşmənin tərkibindəki sözlərə müdaxilə eləyə bilmirik. Bunu yadınızda saxlayın. Tərkibdəki sözlərə müdaxilə eləyə bilmirik. Məsələn, deyək ki, burada qulaq asmaq var, hə, frazeoloji birləşmə. Sən məsələn bunun yerinə, qulaq asmağın yerinə, məsələn, paltar asmaq desən, qulağın yerinə paltar qoyursan, artıq bu frazeoloji birləşmə olmaqdan çıxacaq. Artıq bu öz mənasında işlənməyəcək. Ona görə biz bir sözü götürüb yerinə başqa bir söz qoysaq, bu uyğun olmaz. Yəni gərək belə bir şey etməyək biz frazeoloji birləşmələrdə, çünki tərkib dəyişməzdir. Amma arasına söz daxil ola bilər. Məsələn, deyirəm ki, dünyaya gəlmək, bu frazeoloji birləşmədir. Bir də deyirəm ki, məsələn, dünyaya qarlı, sonra boranlı bir gündə gəlmək. Bu da yenə də frazeoloji birləşmədir. Sadəcə o tərkibinə söz daxil olur. Sonra frazeoloji birləşmələrin üzərinə qrammatik şəkilçilər əlavə eləyə bilərik. Yəni, şəkilçi də əlavə etmək olar. Daha sonra frazeoloji birləşmə bir yerdə bir cümlə üzvü olur. Əgər sən frazeoloji birləşməni parçalayıb ayrı-ayrı cümlə üzvləri götürsən, artıq burada səhv eləmiş olarsan. Hətta bəzən arasına söz daxil olur, sən yenə də onu parçalaya bilmərsən. Baxın, məsələn, deyirəm ki, mənim ondan xoşum gəlir. Xoşum gəlir. Baxın, xoşu gəlmək nədir? Frazeoloji birləşmədir. Frazeoloji birləşmədir. Biz bilirik ki, bunun ikisini bir-birindən aralamaq olmaz. Yəni, xoşum gəlir burada xəbər olmalıdır. İndi burada bir məqam var ki, burada im-yəlik hansı şəkilçisidir? Xoş sözünün üzərindəki da mənsubiyyətdir. Bu da artıq olur bir isim birləşmə. Bunu da mənimlə xoşumdan ayıra bilmərsiniz. Ona görə belə halda biz bunun hamısını bir yerdə nə götürürük? Xəbər götürürük. Yəni, bunun hamısı bir yerdə olacaq bir xəbər. Sonra frazeoloji birləşmə cümlə üzvü olanda ona biz deyək ki, həmin o, məsələn, deyək ki, xəbərin ifadə vasitəsi frazeoloji birləşmədirsə, bu zaman xəbər sadə olur. Burada da deməli bunu da diqqətinizdə saxlayın. Sonra yaxşı, indi gəlin görək hələ burada nədir? Cümlədə altına xətt çəkilmiş ifadələrin mənasını izah edin. Sultan Əbüsəid mənim sözümü yerə salmaz. Yəni sözümü yerə salmaz nə deməkdir? Yəni nə desəm eləyər, mənim bir sözümü iki eləməz.
Yəni nə tapşırıq veriləmsə onu yerinə yetirər də. Sözümdən çıxmaz. Ananın təklifi oğlunun ağlına batdı. Yəni oğlunun ağlına batdı nə deməkdir? Ananın təklifi oğlunun ağlına batdı, yəni oğlu bunu bəyəndi. Bəzi söz birləşmələrinin tərkibindəki sözlər öz həqiqi mənasından uzaqlaşır və bütövdə bir leks mənanı ifadə edir. Bəli, belə biz birləşmələr nə deyirik? Frazoloji birləşməsi. Burada yazıb söz asmaq, paltar asmaq. Paltar asmaq deməli sərbəst söz birləşməsidir. Nəyə görə? Çünki burada asmaq sözü həqiqətən öz mənasındadır da. Çünki paltarı sən aparıb ipi asa bilərsən. Bu həqiqi mənada. Amma qulaq asmaq artıq məcazidir. Çünki burada nə qulaqdan söhbət getmir, elə nə də asmaqdan söhbət getmir. Deməli bu nədir? Bir frazoloji birləşmədir. Mənası da dinləmək deməkdir. Deyir hərəkət bildirir. Bəli, frazoloji birləşmələrin çoxusu hərəkət bildirir. Lakin deyir ad, əlamət, tərz ifadə edən frazoloji birləşmələr də var. Bəli, belə də ola bilər. Yəni hər zaman hərəkət bildirir desə artıq yanlış olar. Ürəyinə xal düşmək nədir? Şübhələnməkdir. Bir göz qırpımında, yəni tez bir anda. Aydan arı sudan durur, yəni tərtəmiz mənasındadır. İndi deyir hər sırada verilmiş frazoloji birləşmələri müəyyən edin. Bax, özündən çıxmaq, özündən nətər çıxa bilərsən ki? Burada özdən çıxmaqdan söhbət getmir də. Bunun bir mənası var, o da əsəbləşməkdir. Bu məsələn frazoloji birləşmədir. Burada A-nı götürə bilərik. Evdən çıxa bilərsən, qutudan da çıxmaq olar. Quyudan su çəkmək olur, tərəzidə çəkmək. Tərəzidə də nəsə bir şey çəkmək olar, amma fikri nətər çəkərsən ki? Fikri çəkmək olmur da. Deməli burada frazoloji birləşməmiz nədir? C. Sonra qonaq gəlmək olar, özünə gəlmək. Özünə nətər gəlmək olur ki, uşaqlar? Bu frazoloji birləşmədir. Bağa gəlmək də olar. Qatardan düşə bilərsən, ağacdan düşə bilərsən, amma ürəyə düşmək olmaz da. Yəni ürəyə düşmək artıq məcazi mənadadır. Frazoloji birləşmələrin mənalarını müəyyənləşdirin. Baxaq, göz verib işıq verməmək, yəni zülm verirsən həmin adama, zülm vermək. Gözü kəlləsinə çıxmaq, təəccüblənmək olar. Gözü yolda qalmaq, gözləmək ola bilər, həsrətlə gözləmək. Deyə burada var imiş da sözlər. Gəlin özümüz demirik, yəni uyğunlaşdırırıq. Göz verib işıq verməmək görək hansına aiddir? İncitməyə aiddir. Gözü kəlləsinə çıxmaq nəyə aiddir dedik? Təəccüblənməyə aiddir. Gözü yolda qalmaq, yəni intizarda qalmaq da gözləmək mənasındadır. Budur. Gözünün acısını almaq mürgüləmək deməkdir. Bura uyğun gələr. Göz qoymaq nəzarət etməkdir. Gözünün suyunu axıtmaq isə ağlamaq deməkdir. Cümlələrdə frazoloji birləşmələri dəridən qabıqdan çıxırıq, yəni çox çalışırıq mənasındadır. Bax, burada dəridən qabıqdan çıxma frazoloji birləşmədir. Bura qədər. İcazəsiz getməz. Gözünün odunu alıblar, yəni onu qorxudublar. Bu da frazoloji birləşmədir. Samir dostunu bikar görəndə cin atına mindi. Bu əsəbləşmək deməkdir, cin atına minmək. İtin zəncirindən açılıb evə girməsi bir göz qırpımında baş verdi. Yəni bir anda cəld. Bu da söz frazoloji birləşmədir. Xəstə bir aydır ki, yemir, içmir. Bir dəri bir sümük qalıbdır. Bir dəri bir sümük qalmaq frazoloji birləşmənin mənası da yəni arıqlamaqdır. Həmin frazoloji birləşmələri məsdər formasında yazıb qarşısından mənasını bir sözlə qeyd edin. Gəl bunları mən şifahi deyim. Birin özləri yazıblar. Ardında gəlin deyək. Deməli, gözün odunu almaq yazacaqsınız. Məsələn, gözün odunu almaq, qarşısına da qorxutmaq yaza bilərsiniz. Cin atına minmək yazacaqsınız. Minmək, məsələn, şəkilçisi maqməkdir də. Cin atına minmək, yəni əsəbləşmək. Bir göz qırpımında baş vermək, yəni tez, cəld bir anda. Bir dəri bir sümük qalmaq, arıqlamaq. Belə. Sonra keçək indi bu birisi tapşırığa görək burada nədir? Deyir, bəzi söz birləşmələri həm həqiqi, həm də məcazi mənada işlənə bilər. Buna kontekstə əsasən bəli, ola bilər. Məsələn, yola düşmək həqiqi mənada ola bilər. Məsələn, top yola düşdü, bu həqiqidir. Amma məsələn, yola düşdü, qonaq yola düşdü, artıq məcazi. Və yaxud da ki, burnun ucu göynəmək. Darıxmaq mənasında, məsələn, mənim dostuma ötürü burnumun ucu göynür. Bu darıxmaq mənasında. Təbii ki, bu məcazidir, frazoloji birləşmədir. Amma soyuqdan burnun ucu göynəmək olsa, artıq məsələn, bu həqiqi olar da. Deyir ki, hansını deyir frazoloji bir xəstə bugün su içə bilməyib, dil dodağı quruyub. Yəni su içməyib də. Deməli su içməyib də, ona görə dil dodağı quruyub. Bu həqiqi mənadadır. Dünən mübahisə etdiyi oğlu görsə dil dodağı qurudu. Yəni burada qorxdu artıq. Bu artıq məcazidir. Burada deməli hansı frazoloji birləşmə? Təbii ki, ikinci. Aşağıda ifadələri həm həqiqi, həm də məcazi mənada cümlədə işlədin deyir. Baxaq görək nə var burada.
Başına dolanmaq. Məsələn, birinci gəlin bunu həqiqi işlədək. Həqiqi necə işlədərik? Deyə bilərsən ki, mən evin başına dolandım. Belə desən həqiqi olar. Və yaxud da ki, nənə nəvəsinin başına dolanırdı. Nənə nəvəsini deməli başına dolanırdı. Onun nazı ilə oynayırdı. Belə olsa məcazi olar, əzizləmək mənasında yəni. Sonra əl qaldırmaq. Məsələn, deyirəm ki, əl qaldırmaq. Məsələn, uşaq dərsinə hazır idi. Neynədir? Deməli, uşaq dərsinə hazır idi. Əlin qaldırdı ki, yəni dərsimə hazıram, əlin qaldırmaq yuxarı. Bu həqiqi olar. Amma məsələn, bunu necə məcazi işlədə bilərik? Məsələn, o uşağına əl qaldırdı. Vurmaq mənasında. Bu artıq məcazi olar. Sonra əl tutmaq. Bunu məsələn, frazoloji birləşmə kimi necə işlədərik? Məsələn, deyərəm ki, əl tutmaq əldən qalıb elə. Bu nə oldu? Frazoloji birləşmə elə. Əl tutmaq əldən qalıb. Belə yazarsınız frazoloji birləşmə kimi. Məcazi mənada da məsələn, o deyək ki, uşağın əlindən tutdu. Bu da oldu həqiqi məna. Sonra burun ucu göynəmək, gəlin məcazi mənada işlədək. Deməli, bir məcazi mənada. Necə işlədə bilərik burun ucu göynəmək? Darıxmaq mənasındadır. Məsələn, mən ondan ötürü burnumun ucu göynürdü. Bəs bunu həqiqi mənada necə işlədərik? Soyuqdan burun ucu göynürdü. Belə olsa da həqiqi olar. Sonra ələ almaq. Məsələn, məcazi mənada işlədək. Məsələn, deyirəm ki, o deyək ki, dostlarının hamısını ələ almışdı. Yəni, neynəmişdi? Öz tərəfinə çəkmişdi də. Belə olsa məcazi olar. Ələ almaq, uşaq məsələn almanı əlinə aldı. Belə də olsa artıq həqiqi olacaq. Sonra keçək ki, cümlədə altından xətt çəkilmiş sözləri frazoloji birləşmələrlə əvəz edin. Hansı cümlədə fikir daha təsirli ifadə olunur? Direktorun otağından çıxanda bir kef idi. Məsələn, direktorun otağından çıxanda qaşqabağı yer süpürürdü. Belə yazmaq olar. Qaşqabağı yer süpürürdü. Neçə ildir zalım kişi onu incidir. Göz verib işıq vermir yazmaq olar. Alabaş tapılanda sevindi. Alabaş tapılanda məsələn çiçəyi çıtladı. Sevinmək mənasındadır. Çəkdiyim rəsmə baxanda heyrətləndim. Deməli, gözləri bərələ qaldı, ağzı açıla qaldı, daha doğrusu ağzı açıla qaldı yaza bilərsiniz. Burada varmış da. Uşaqlar heç qabağına baxmadım. Mənaları var burada, baxın. Gəlin indi uyğunlaşdıraq. Direktorun otağından çıxanda bir kef idi. Məsələn, qaşqabağı yer süpürürdü. Bunu bura yazmaq olar təbii ki. Neçə ildir zalım kişi onu incidir. Yəni göz verib işıq vermir. Dəqiqə. İncidir. İncidir hara gedər? Təbii ki, gününü qara eləyib də bura gedər. Mən özüm dedim bunların mənasını bayaq. Gününü qara edir, bu bura gedir. Bir kef idi, qaşqabağı yer süpürürdü, bura gedir. Alabaş tapılanda sevindi, ağzı açıla qaldı. Bu bura gedər. Daha doğrusu gözlərinə işıq gəldiyə gedər bu. Sevindi, yəni gözlərinə işıq gəldi. Rəsmə baxanda heyrətləndi, yəni ağzı açıla qaldı da belə. Hansını deyir ki, daha təsirli ifadə olunar? Sözləri frazoloji birləşmə, hansı cümlədə fikir daha təsirli? Təbii ki, bu sözləri yazsaz daha təsirli ifadə olunar. Çünki məcazi mənalardır axı. Yəni, hal-hazırda altına xətt çəkilmiş kimi, məsələn, çox da təsirli deyildi. Amma onun yerinə məcazi mənalar qoysaz, əlbəttə ki, təsirli olar. Sonra baxaq frazoloji birləşmələrin sinonimliyi, antonimliyi. Sinonim birisi də uşaqlar nə deməkdir? Yəni mənaca bir-birinə yaxın olan sözlər sinonim olur. Antonim isə mənaca bir-birinə əks. Amma indi burada bir məsələ var ki, məsələn, frazoloji birləşmənin sinonimliyi də elə frazoloji birləşmə olmalıdır da. Burada belə bir məsələ var. Məsələn, deyək ki, sevindi ilə gözlərinin işıq gəldi. Sinonim frazoloji birləşmə deyil. Çünki sevindi frazoloji birləşmə deyil. Gözlərinin işıq gəldiyi ilə amma çiçəyi çıtlamaq artıq sinonim frazoloji birləşmə olar. Yəni, burada buna diqqət eləmək lazımdır. Bax, göz verib işıq verməmək nədir? Bu, gözüm çıxdıya salmaq elə. Bunun ikisi də sinonim frazoloji birləşmədir. Çünki ikisi də frazoloji birləşmədən mənalarında yaxınlıq var. Mənaları isə nə deməkdir? Yəni, incitmək deməkdir də. Və yaxud da ki, qanı qaralmaq, kefi kökəlmək. Qanı qaralmaq bir kef olmaqdır, kefi kökəlmək sevinməkdir. Və hər iki tərəfə frazoloji birləşmə olduğuna görə biz buna antonim frazoloji birləşmə deyirik.
İndi deyək göy rənglə verilmiş frazeoloji birləşmələrin sinonim və antonimlərini müəyyənləşdirin. Akif bayaqdan sual verir. Dil boğaza qoymur. Dil boğaza qoymur da, yəni çox danışır, dayanmır. İndi biz bunun sinonim və antonim nədir? Ay bala, az danış, dilotu yemisən. Dilotu yemək, bunun dil boğaza qoymurla, yəni çox danışır da, dil boğaza qoymur. Dilotu yemək sinonim frazeoloji birləşmədir. Ağzına sual isə bunlarla antonimdir artıq. Çünki mənaları əksdir. Sonra keçək indi ikinciyə. Burada nədir? Deyir ki, Seymur əlinin üstünə qoyub. Sonra indi baxaq Aya. Aydan yorğun olduğu üçün əlini ağdan qaraya vurmurdu. Gecəni gündüzünə qatdım. Bax, əlinin üstünə qoymaqla əlini ağdan qaraya vurmamaq, bu ikisi. Bu ikisi bir-birindən sinonim frazeoloji birləşmədir. Amma gecəni gündüzünə qatmağa artıq çox çalışmalıdır. Bu da bunlarla antonim frazeoloji birləşmədir. Bu qədər, sağ olun.